Dünya elminə 6 mühüm nəzəriyyə bəxş edən alimin Lütfizadənin bugün doğum günüdür. Beynini, zəkasını qeyri-səlis məntiq şəklində cilt-cilt kitablara köçürən insan. Kim idi Lütfizadə? Biz onu hamıdan geç tanıdıq əslində və yaxud dünya onu bizim özümüzdən qabaq tanıdı. Bu mənada Lütfizadəni müstəqil Azərbaycanın tapıntısı hesab etmək olar. O, 1921-ci ildə Bakının Novxanı kəndində anadan olub. Atası 1-ci Dünya müharibəsində Ərdəbildən Bakıya köçən Rəhim Ələsgərzadə idi. Anası isə Yahudi əsilli uşaq həkimi Feyga Maisiyevna Koreman. Atası ailəsini kibrit satmaqla dolandırırdı, yəni evlərə, ailələrə işıq, od, istilik verirdi. Amma bilmirdi ki, işıq, nur elə onun öz ailəsindədir. Lütfizadə ilk təhsilini Bakıdakı 16 saylı məktəbdə alsa da, 10 yaşında valideynləri ilə birlikdə İrana köçür və Tehranda Amerikalıların Alborz Misioner Məktəbində oxuyur. Sonra isə Amerika həyatı, yeni dünya, yeni texnologiyalar və Lütfizadə kimi elmə, oxumağa meyilli bir gənc. O, həyatda qazandığı uğurlara görə ilk növbədə valideynlərinə minnətdar olmalıdır. Onların köç qərarı bu millətə dünya şöhrətli bir alim qazandırdı. Onun dünya elminə qazandırdıqları isə bu alimi, bu sadə Azərbaycanlını qətiyyən dəyişmədi. Ən sonunda o doğulduğu torpağa qayıtdı. Məntiqlə o, əzizlərinin, ata-anasının, həyat yoldaşının, övladlarının yanında dəfn olunmalı idi. Qeyri-səlis məntiqlə o Azərbaycanı seçdi. Lütfizadə kimi insanlar əslində ölmürlər, onlar həmişə yaşayırlar. Lütfizadə də əbədi yaşamaq haqqını hamıdan çox haqq edən insandır. Ona görə də millətin daş yaddaşında əsrlər boyu yaşayacaq.